Maraqlıdır, həyatımızda 2 rikət belə namaz var. 2 rikət sübh namazı da belə deyirəm. Allahu Əkbər didün. Əssəlamu aleykum, rəhmətullah və bərəkatuhu qədər Allahdan savayı zeyni və içində gəlməyib onu fikirləşməsən. Kimin 2 dənə belə 2 rikət namazı varsa, o müğayət olsun o namazdan, o aparacaq onu cənnətə. Hədisdə var, 2 rikət qəbul olsa cənnətdəyisən. Yəni, bu qədər çətinliymiş. Bəli. Allahın qarşılıq nə gözləyir bizdən? Deyir, bunu ver mənə də, mərkəzlən mənə qıl. Ədaləti ilə davransa, namazlarımız içinə, evimiz yıxıldı. Özüm kümlər, nə deyim, yaxşı. Amma fəzli ilə davranır, bilsən, necə? Deyir, çamasa, get səcdəyə, ebi o, hərdən fikrin qaçacaq o yana, bu yana. Amma məni yenə də fikirlər, çalış. Heç olsa, biraz əvvəldən yığ özvi, hərdən getdi o yana, bu yana, mən bir təhə qəbul edəyəm səndən. Ədaləti ilə davranmır ki, bizi ilə. Fəzli ilə qarşılayır bizi. Ona görə dualardan biri, səcdə eləyə bilərsiniz. Allahummə, amilna bi fəzlik, və lə tuamilna bi ədlik. Allahum, fəzlünlə davran, ədalətünlə bizdən davranma. Ədalətlə davransın, mən bilmirəm, neynəyərəm ki? Birə bir. Allah da bəzi insanlarla elə davranacaq, biləsiz qiyamətdə ya. Nöqtə bə nöqtə. Çünki onlar özləri elə olublar. Onlar cəmiyyəti yorublar, xırdaçlı insan olublar, dəqiqə söhbət ediblər. Bir dəfə çıxışa demişəm, 5-də görüşməlisən, 6-ya 1 dəqiqə işləmiş, indi biraz gecikib. 5 demişdin, 1 dəqiqə gecikdin. Özü hər şey əməl edən adamdır. 1 dəqiqənin söhbətini edir. Allah deyir, yaxşı, 1 dəqiqənin söhbətini edirsən, mən sənə dəqiqə yox, saat söhbət eləsəm evin yıxılar. Saat da çoxdur. Günləri vara vermisən sən. Gə buyur. Ədalətin davranmırsan, mən də elə sənə belə davranam, nə olar ki?